Xərçəng riskini artırabileceği üçün yemeği cızılmış tavada pişirmək olmaz. Bu barədə Rusiya mətbuatına diyetoloq Yelena Salamatina məlumat verib. Əgər yapışmayan tavanın örtüyü bıçaq və ya çəngərlə cızılıbsa, düşünmədən atın. Bu məişət avadanlığı zədə aldıqda teflonu parçalanmağa başlayır və o kanserogenə çevrilir. Bu da xərçəngin inkişaf riskini artıran birbaşa hallardandır, deyə Salamatina vurğulayıb. Həkim eyni zamanda sağlamlığın təhlükəsizliyi baxımından neytral sayılan keramika, çini qablar və ya şüşədən hazırlanmış mətbəx avadanlıqlarına üstünlük verməyi də məsləhət görüb.